Əməliyyat axtarış tədbiri nəticəsində rayon sakini Təvəkkülü İskəndərovun özünə məxsus fərdi yaşayış evinin həyətyanı sayəsində xüsusi aqrotexniki qaydada yenicə əkdiyi narkotik xassəlik çətənə kannabis bitkisi aşkar olunaraq götürülüb. Əraziyə baxış zamanı oradan 39 ədəd çətənə də aşkar olunub. Bundan başqa şübhəli şəxsin yaşadığı evə baxış zamanı sellafan torbada marixuana müvafiq ekspertiziyaya təqdim olunub. Dostumun anası həkim idi. Dedi ki, bu hepatit C hastasını, bunun sehli, bunun dəmli pişmək olar, sana faydalı. 4 tane dipçəkdə basırdım dəmli pişməkdən. Faktla əlaqədar cinayət işi başlanıb. Elgiz Abdurrahmanov, Dünya TV.